Zeyd ibn Əli kimdir və onun qiyamı necə baş verib? Zeyd ibn Əli 4-cü imam Əli ibn Hüseyn Səccad əleyhissalamın oğlu idi. O, Bəni Üməyyə əleyhinə qiyam etmişdi. İmam Sadıq əleyhissalamın dövründə şəhid oldu. Şiələrdən bir dəstəsi onun imam olduğuna inanmışdılar. Buradan da Zeydiyyə firqəsi yaranmışdı. Zeydin Qurana dair xüsusi qiraəti var idi. O, təqiyyəyə qarşı çıxırdı. Habelə iki şeyxə qarşı bəraət edən kəsdən bəraət edirdi. O, cəmatı Qurana, sünnəyə, zalimlarla cihada və məhrum kəsləri himayə etməyə səsləyirdi. İndi isə biraz ətraflı. Nəql olunub ki, onun anasını Muxtar Səqəfi 30 min dirhəmə almışdı və İmam Səccada hədiyə etmişdi. Yəni, anası kəniz idi. Zeydin anasının adının nə olması barədə fərqli fikirlər var. Zeyd hicrətin 75-80-ci illəri arasında Mədinədə doğulmuşdu. Şəhid olma tarixi isə hicrətin 120-122-ci illəri arasında baş verib. O, hörmətli və savadlı insan idi. Hətta əhl-i sünnə mənbələrində Tirmizi, Nisai, Əbu Davud, İbn Macə, İbn Həmbər kimi alimlər ondan hədis nəql ediblər. Zeydin qiyamı hicrətin 122-ci ilində Hişam ibn Əbdülməlikin zamanında baş verdi. Hişam Əməvi xəlifəsi idi və bu zaman 6-cı İmam Cəfər Sadiqin dövrü idi. Bu qiyam nəticəsində Zeyd də öldürüldü, onun çoxlu tərəfdarları da. Bu qiyamda İmam Sadıq əleyhissalam Zeydlə birlikdə olmadı. Ona görə də uzun illər alimlər bu məsələ üzərində düşündülər. Nə üçün imam belə etdi? Görəsən, Zeydin qiyamı imamın siyasi tədbiri idimi, yoxsa ümumiyyətlə imam onun qiyamını dəstəkləmirdi? Bu barədə çoxlu fikirlər var. İşin əvvəlində Kufə və ətraf ərazilərdən çox sayda adam Zeydə bəyət etmişdi. Lakin daha sonra onun tərəfdarları azalmağa başladı. Çox sayda adamdan 300 adam qaldı. Təbərinin tarixində qeyd edilib ki, hicrətin 122-ci ilində səfər ayında başlayan qiyamda Zeyd qələbə çaldı, lakin ikinci günündə Kufə valisinin qoşununa ox atanlar da gəldi və Zeydin qoşunu məğlub oldu. Zeyd özü də yaralandı. Səfər ayının 3-də isə şəhid oldu. Mənbələrə əsasən Zeyd İmam Hüseyn əleyhissalamın intiqamını almaq, yaxşılıqlara dəvət, pisliklərdən çəkindirmək, habelə xilafəti Əməvilərin əlindən almaq üçün qiyam qaldırmışdı. Hişam ibn Əbdülməlik Zeydlə xoşagəlməz rəftar göstərmişdi. Bunu da qiyamın motivi kimi qeyd edənlər var. Hər bir halda Zeydin qiyamı Əməvi xilafətinin sütunlarını sarsıtdı. Sözsüz ki, güclü hərbi qüvvəsi olan Əməvilərə qarşı onun müqavimət göstərə biləcəyi mümkün deyildi. Şəhid əvvəl Seyyid Əbülqasim Xoyi kimi alimlər belə düşünürlər ki, Zeydin qiyamı İmam Sadıqın izni ilə baş vermişdi. Bəzi alimlər isə fərqli düşünürlər. Onlar bu nəticəyə gəliblər ki, Zeyd öz qiyamında haqlı olsa da, qələbə çalacağı təqdirdə xilafəti öz əhlinə tapşıracaqdısa da, lakin imam onun bu qiyamına razı deyildi. Ona görə də onlar Zeydin qiyamını imamın izni olmadan baş verdiyini düşünürlər. Bunlara baxmayaraq bəziləri belə düşünür ki, Zeyd İmam Sadıq əleyhissalamın imamlığını qəbul edirdi. Sonda isə Zeydlərə toxunaq. Onlar belə əqidədədirlər ki, Həzrət Əli, İmam Həsən, İmam Hüseyn, İmam Səccad və Zeyd ibn Əlidən sonra imamət Fatimə övladlarından birinə çatır. Lakin o kəsə ki, həmin kəs zahirdə ədalətli, alim və şücaətli olmalıdır. Habelə möminlər onunla cihad üçün beyət etməlidirlər. Onlar hicrətin 2-ci əsrinin əvvəllərindən şiələrdən ayrılan bir qol oldular. Qiyam və mübarizəyə etiqad bəsləmək Zeydlərin xüsusiyyətlərindən idi. Onlar tarix boyunca Təbəristan, Məğrib və Yəmən kimi ərazilərdə hökumət təşkil ediblər. Yəmən Zeydlərin əsas iqamət yeri olmuşdu. Lakin zaman keçdikcə Zeydiyyə firqəsində də dəyişikliklər baş verdi. Zeydiyyə özü də bir neçə qola ayrılıb. Zeydlərin əqidəvi və fiqhi məsələlərinə isə toxunmuram.